İşğaldan azad edilən əraziləri minalardan və partlamamış hərbi sursatlardan təmizləmək üçün Türkiyədən Azərbaycana hərbiçilərdən ibarət növbəti qrup gəlib. Bu barədə Türkiyə Milli Müdafiə Nazirliyi Twitter hesabında paylaşım edib. Bildirilib ki, bunun üçün 136 hərbi qulluqçu ölkəmizə yola düşüb. Xatırladaq ki, bir müddət əvvəl də qardaş ölkənin quru qoşunlarının mina və əldə qayırma partlayıcı quruqların təmizlənməsi ilə məşğul olan qrupları işğaldan azad edilən bölgələrdə ordumuza dəstək vermək üçün Azərbaycana gəlib. Həmin qruplar həm mina və əldə qayırma partlayıcı quruqların təmizlənməsini həyata keçirdir, həm də Azərbaycan bölmələrinə təlimlər keçirdir. Qeyd edək ki, 44 günlük vətən müharibəsində də qardaş Türkiyə dəstəyini əsirgəməyərək Azərbaycanın yanında olub. Zəfər paradında isə vətən müharibəmizdə şəhid olan azərbaycanlıların sayı qədər, yəni 2783 türk əsgərinin iştirak etməsi isə Azərbaycan və Türkiyə qardaşlığının bariz nümunəsi kimi tarixə düşür. Vüqar Ağayev, Müşfiq Tofiqoğlu, Baku TV.